canımıza dəyməsin. Allah ruzumuzu, bərəkətimizi bol eləsin. Bu çörək hamısı gedir Kiyevə. Kiyev. Hazırda müharibə səbəbilə Ukraynanın paytaxt şəhərində çörək qıtlığı yaşanır. Bununla əlaqədar həm yerlilərimiz Lvovdan Kiyevə çörək yardım edirlər. Qeyd edək ki, bu yüklər sığınacaqda olan əhaliyə pulsuz veriləcək. Canımıza dəyməsin, Allah ruzumuzu, bərəkətimizi bol eləsin. Bu çörək hamısı gedir Kiyevə. Kiyev. Bu da Gəncəli qardaşımız. Qaqa, qadın adam, Allah səni var eləsin. Allah ruzu bərəkətimizi bol eləsin. Kömək lazımdır millətimizə, hamısına. İkinci maşınımız sürəklə dolur. 600 kilometr. Bu üçüncü maşın. Üçüncü maşınımız Sidolo çörək. Bu da Pərviz qardaşımız. Мы сейчас из Львова поедем в Киев. Сау ол, Пәрвезім.